İndi isə daha ətraflı. Qarabağ və Şərqi Zəngəzurda sağlamlıq turizmi üçün zəngin potensial var. Xüsusilə Kəlbəcər və Laçın rayonları mineral termal su resursları ilə zəngindir. Bu barədə Azərbaycan Sağlamlıq Turizmi İnkişaf İmkanları mövzusunda Şuşada keçirilən beynəlxalq konfransda məlumat verilib. Türkiyə, Rusiya, İsveçrə, Çex Respublikası, Malayziya, Qazaxıstandan olan mütəxəssislərin də iştirak etdiyi tədbir sağlamlıq turizmi sektorunda mövcud qabaqcıl təcrübələrin araşdırılması və Azərbaycan üçün inkişaf istiqamətlərinin müəyyənləşdirilməsinə həsr olunub. Konfransda Azərbaycanın sağlamlıq turizm mərkəzlərini, tibbi turizm xidməti göstərən otel və sanatoriyalar haqqında məlumatı əks etdirən video çarx nümayiş etdirilib. Xüsusən burada ən vacib element beynəlxalq tanınma ilə bağlı məsələlərdir ki, söhbət məhsulun həm aidiyyəti qayda ictimaiyyətə çatdırılması ilə bağlıdır. Amma bununla bərabər sağlamlıq turizminin ən spesifikliyi ondan ibarətdir ki, bu konkret dar çərçivədə və müxtəlif ixtisaslı peşəkarların bilməli olduğu istiqamətlərdən biridir. Прекрасная выставка, очень масштабная, достойные участники. Çox böyük miqyaslı tədbirdir və bura işinin peşəkarları toplaşıb. Ümid edirəm, konfrans sayəsində Azərbaycan və Rusiya tibbi turizm üzrə əməkdaşlığı daha da genişləndirəcək.